Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün sizlər üçün ibtidai siniflərə, MİQ və sertifikasiyaya düşə biləcək tipli suallar hazırlamışıq. İndi isə başlayaq suallarımızın izahına. Suallarımızın izahına keçməmişdən öncə qeyd edim ki, bizim kursumuzda həm əyani, həm də onlayn şəkildə hazırlıqlarımız davam edir. Hazırlıqlar barədə məlumat əldə etmək üçün qeyd etdiyimiz 051-580-9428 nömrəsi ilə əlaqə saxlayaraq daha geniş və ətraflı şəkildə məlumat əldə edə bilərsiniz. İndi isə keçək suallarımızın izahına. Aha, baxaq birinci suala. Səmimiyyət və sözünün fonetik təhlilinə aid yanlış fikri müəyyənləşdirin. Fonetik təhlil etməmişdən öncə birinci biz nə edirdik? Sözün düzgün tələffüzünü yazmalıyıq. Necə tələffüz olunur bu söz? Səmimiyyətlə. Yılardan biri düşür. Çünki sözün kökü nədir? Səmimidir. Səmimiyyət. Leksik şəkilçi, isim düzəldən şəkilçi. Səmimiyyətlə. İndi bu kök şəkilçi ayırmaq məsələsi deyil əsas bizim işimiz. Sadəcə olaraq biz bilirik ki, İ şəkilçisinin tərkibində olan da qoşa Y samitlərindən biri tələffüz zamanı düşür. Olur səmimiyyət. Nə? Lalə də necə tələffüz olunur? Nan nən kimi tələffüz olunur? İndi gəlin baxaq. Bir sözün yazılışı və tələffüzü arasında 3 fərqli məqam var. Gəlin baxaq. Deməli, bax, burada görürük ki, Y-nın birinin düşməsi 1 fərq, L-nın N kimi tələffüzü 2 fərq, axırda da N-nın artırılması 3 fərq. Həqiqətən də sözün yazılışı və tələffüzü arasında 3 fərqli məqam var. A variantını çıxırıq. Sözdə işlənən samitlərin dördünün qarşılığı yoxdur. Gəlin baxaq. 1, 2, 3, 4. Bəli, 4 samitimizin qarşılığı yoxdur. Düzgün fikirdir, beyni də çıxaq. Sözdə vurğu dördüncü hecanın üzərinə düşür. Biz vurğu deyəndə hara baxırdıq? Baxın, vurğu, heca, ahənc qanunu yazılışa, sait samit dedikdə isə tələffüzə baxırdıq. Bilirik ki, lalə, zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Vurğu hara düşür? Vurğu düşür ondan əvvəlki hecanın üzərinə. 1, 2, 3, 4. Həqiqətən də 4-cü hecaya düşür. Deməli, C variantı da doğrudur. Çıxırıq. Kar samitlə başlayıb, cingiltili samitlə bitir. Hara baxmalıyıq tələffüzə? Kar samitlə başlayır və cingiltili samitlə bitir. Deməli, bu fikir də doğrudur. D-ni də çıxırıq. Sözdə incə dodaqlanmayan açıq sait uzun tələffüz olunur. İndi baxaq, sözdə uzanma var. Amma uzanan saitin xüsusiyyətləri necədir? Açıq sait yox, qapalı saitdir. Ona görə yanlış fikrimiz hansıdır? E variantı. İndi isə keçək növbəti sualımıza. Aha, ikinci suala. Eyni köklü sözlər cərgəsini müəyyən edin. Eyni köklü sözlərlə bağlı bizim qarşımıza suallar çox çıxır. Biraz yaxınlaşdırmağa çalışaq. Eyni köklü sözlər nədir? Eyni köklü sözlər biz qeyd edirik ki, eyni bir kökdən düzələn, düzəltmə sözlərə eyni köklü sözlər deyilir. Eyni köklü sözlərin kökü eyni leksik məna ifadə etməlidir. Baxın, eyninin kisəsinə aid olmaqla yanaşı, eyni leksik məna ifadə etməlidir. İndi gəlin baxaq. Düzgün, düzüm, düzəlmək sözü. Düzgün sözünün kökü nədir? Düzməkdən, düzgün. Düzüm sözü, düzməkdən, düzüm. Düzəlmək sözü, düzdən, düzəlmək. Yaxşı, biz hardan bilək bu düz sözü sifətdir, yoxsa düzmək feilidir? Ən rahat yol, al əl şəkilçisini götürün, başqa bir sözə artırın. Məsələn, artıraq, çoxalmaq sözünə. Çoxalmaq. Sözün kökü nədir? Çoxdan çoxalmaq. Deməli, al əl şəkilçisi adlardan feil düzəldən şəkilçi olduğuna görə burada düzə biz feil deyə bilmərik. Deməli, düz burada nədir? Sifətdir. Aha, düzgünün kökündəki bəs düz nədir? Qıncın şəkilçisini götürün, artırın başqa bir sözə. Məsələn, artırın gərgin sözünə. Gərgin, gərməkdən gərgin. Gördüyümüz kimi kök nə oldu? Nəyi artırdıq? Feili artırdıq. Deməli, qıncın şəkilçisi nəyi artırılır? Feilə. Burada düzgün sözünün kökü feildir, düzəlməyin kökü isə sifətdir. Eyni köklü olar heç. Xeyr. Deməli, A variantını çıxırıq. Keçək B variantına. Sıxıcı, sıxıntı və sıxlıq. Sıxmaqdan sıxıcı, sıxmaqdan sıxıntı. Sıxlıq sözünə gəldikdə isə, sıxlıq sözünə gəldikdə, baxın, lıqli şəkilçisi adlardan düzəldir, düzdürmü? Məsələn, yaxşılıq, gözəllik, sıxlıq. Deməli, buradakı sıx nədir? Buradakı sıx sifətdir. Ancaq sıxıcı da ıcı şəkilçisi ümumiyyətlə.
artırın başqa bir sözə. Məsələn, onlar alıcı sözü, satıcı sözü, fərqi yoxdur. Almaqdan alıcı, deməli nəyə artırılır? Feilə artırılır. Burada da sıxmaqdan sıxıcı, bunun kökü nədir? Feildir. Sıxıntı, sıxmaqdan sıxıntı, feildir. Deməli, eyni köklü ola bilməz. B variantında çıxırıq. Yoldaş, yolçu, yolda. Aha, yol, yoldaş, yol, yolçu. Bu ikisi eyni köklüdür. Amma yolda sözü quruluşca necədir? Sadədir. Çünki dadə burada yerli kalın şəkilçidir. Eyni köklü sözlər cərgəsi necə olmalıdır? Eyni bir kökdən düzələn düzəltmə sözlər olmalıdır. Burada bizim sadə sözümüz var. Yolda sözünə görə C-ni də çıxırıq. Bağban, bağça və bağlamaq sözü. Kök şəkilçi ayıraq. Bağbanın kökü bağdan bağban, bağçanın kökü bağdan bağça, bağlamağın kökü bağdan bağlamaq. Aha, baxıram, hamısı düzətmədir, hamısının kökü bağdır. İndi baxın, burada diqqətli olun. Mən belə bir ifadə işlətdim ki, eyni köklü sözlərin kökü eynilik hissəsinə aid olmaqla yanaşı, eyni leksik məna ifadə etməlidir. Niyə bu ifadəni dedim? Məhz buna görə. Çünki bax, baxırsan ki, bağ, bir ip əlaqə, bağ, ayaqqabının bağı o mənada. Bir də bağ, bağça, bağın kökündəki bağ. Nitq hissəsi olaraq eynidir, amma leksik məna eyni deyil. Bağ sözü amonim sözdür bildiyimiz kimi. Deməli, eyni köklü sözlərin kökləri amonim ola bilməz. Bu da eyni köklü deyil. Bağbanla bağça eyni köklüdür, amma bağlamağın kökündəki bağ, buradakı bağ deyil. İndi keçək E variantına, əlcək, ələk və ələmək sözü. Əlcək sözünün kökü əldən əlcək, ələk sözünün kökü əldən ələmək, ələməkdən ələk. Ələmək sözünün kökü də əl, ələ, ələmək. Baxın, gördüyümüz kimi hamısının kökü nədir? Əl, əldən və əldən də düzətmə sözlər yaratdıq. Deməli, cavabımız olacaq E variantı. Eyni köklü sözlər cərgəmiz E variantıdır. Keçək növbəti sualımıza. Üçüncü sual yaxınlaşdıraq. Bircə saniyə. Aha. Üçüncü sualımızı yaxınlaşdıraq. Bir saniyə, lövhəmiz niyə belə oldu? Aha, indi düzəldək. Biraz da yaxınlaşdıraq. Aha, deyir cümlədə ki, buraxılmış durğu işarələrini müəyyən edin. Gəlin baxaq, cümlədə buraxılmış durğu işarələrini müəyyən edək. Aha, Əli, nə yiyirsən deyə anası soruşdu. Baxın, bu sual, miqə düşmüş, ibtidailərin miqinə düşmüş bir sual tipidir. Cümlə olduğu kimi belə deyildi, amma cümlənin tipi bu cürüydü. Durğu işarələri baxımından da bu cürüydü. Sadəcə olaraq cümləni burada indi fərqli formada vermişəm. Gəlin birinci durğu işarələrini müəyyənləşdirək. Əli, nə yeyirsən deyə anası soruşdu. Baxın, Əli, nə yeyirsən, bu vasitəsiz nitqdir. Vasitəsiz nitq bildiyimiz kimi nədə olur? Dırnaqlarda. Deməli, Əli, nə yeyirsən, dırnaqları açdıq. Nə yeyirsən? Sual verir, dırnaqları bağlayırıq. Deyədən əvvəl tire işarəsini qoyuruq, anası soruşdu, sonda da nöqtə işarəsini qoyuruq. Deməli, gəlin baxaq, dırnaqlarla başlayan dırnaq, sonra gəlməlidir, Əli, nə yeyirsən, Əli də xitabdır, ha, orada ona da diqqət yetirək. Əli, nə yeyirsən? Deməli, gəlməlidir. Dırnaqdan sonra vergül, vergüldən sonra sual, sualdan sonra dırnaq, tri və nöqtə. Cavabımız olacaq D variantı. Bax, diqqətli olun bu sual tipində də. Keçək növbəti sualımıza, dördüncü suala baxaq. Hansı cümlədə işarə əvəzliyindən sonra mütləq vergül qoyulmalıdır? Bax, bu da çox düşən bir sual tiplərindəndir. Bu sual tipində də diqqətli olun. Baxın, şərtdə sizə nə deyir? İşarə əvəzliyindən sonra. Burada müəllimlər işarə əvəzliyi deyirsə, artıq biz nəyi fikirləşəcəyik? Hansı işarə əvəzliyindən sonra vergül qoyulur? Bu işarə əvəzliyindən sonra. O işarə əvəzliyi mövqeyində olanda vergül qoyulmur. O şəxs əvəzliyi mövqeyində olanda vergülün qoyulması məsələsi var. İndi gəlin baxaq A variantına. O kənddə yaşayır. Biz bunu iki cür düşünə bilərik. Bir var, o kənddə yaşayır, şəxs əvəzi kimi. Bir də var, o kənddə. Bu kənddə yox, o kənddə yaşayır. Amma burada diqqətli olaq. Şəxs əvəzliyi olarsa mən vergül qoyaram. Amma işarə əvəzliyi olanda mən orada vergül qoymaya ixtiyarım yoxdur. Ona görə A variantını çıxıram. B variantı, bu sanki bizim dediklərimizin tam təsdiqidir. Tam təsdiqidir nə? Bu. Baxın, bu burada nə sualına cavab verir? Vergül qoya bilərik. Ancaq burada niyə vergül qoymuruq? Burada vergül qoya bilməməyimizə səbəb
sanki modal sözüdür. Bilirik ki, modal sözlər içərisində sanki, cuya, elə bil ki, bunlarda virgül işarəsindən istifadə etmirik. Normalda modal sözlərdə virgül necədir? Əvvəldə gələndə özündən sonra, ortada gələndə hər iki tərəfindən, sonda gələndə özündən əvvəl virgül qoymalıq. Amma bu modal sözlərdə virgül olmur. Ona görə biz burada virgül qoya bilmərik. B variantını çıxırıq. O bugün teatra gedəcəkdir. Nə edəcəkdir? Gedəcəkdir. Kim gedəcəkdir? O. Nə zaman? Bugün. Bugün burada zərfdir. Virgül qoyuruq. Amma buradakı o işarə vəzni yox, şəxs əvəzliyidir. Ona görə C-ni çıxıram. O öz-özünə danışmağı xoşlayırdı. Xoşlayırdı. Kim xoşlayırdı? O. Aha, burada da virgül qoya biləcəm. Ancaq buradakı o nədir? Buradakı o da yenə şəxs əvəzidir. Öz-özünə də zərf də ha burada. Diqqətli olun burada da. Bu yeni layihədir. Layihədir. Nə layihədir bu? Bu necə layihədir? Yeni. Baxın, nə sualına cavab verdi? Özündən sonra da sifət gəlib. Virgül qoyacaq mı? Bəli. Deməli, cavabımız olacaq E variantı. Bu da maraqlı sual tiplərindəndir. Bu tipdə də diqqətli olun. İndi keçək növbəti sualımıza. 5-ci sual. Yaxınlaşdıraq biraz. Aha. Deyir, altından xətt çəkilmiş sözü yalnız bir nitq hissəsi kimi düşünmək olar. Evə sarı maşın sürətlə hərəkət edirdi. İndi baxın müəllimlər. Bir var, evə sarı, evə tərəf maşın sürətlə hərəkət edirdi. Qoşma kimi düşünə bilərəm mən bunu? Bir də var, evə sarı maşın sürətlə, qırmızı maşın, ağ maşın yox, sarı maşın sürətlə hərəkət edirdi. Bir də bunu mən sifət kimi düşünə bilərəm. Gördüyümüz kimi, biz bunu kinit qisəsi kimi düşündük. Anı çıxıram. Anasına doğru nəticələrlə gedirdi. Bir var, anasına doğru, anasına tərəf nəticələrlə gedirdi. Qoşma kimi, bir də anasına doğru nəticələr. Necə nəticələr? Doğru nəticələr sifət kimi. Ona görə B-ni də çıxıram. Anam elə düşünmürdü. Burada anam elə düşünmürdü. Necə düşünmürdü? Elə düşünmürdü. Eləni ancaq nə kimi düşünəcəyik? Əvəzlik. Zərfi əvəz edib. Ancaq əvəzlikdir. Ona görə cavabımız olur burada C variantı. Mən belə nəticə gözləmirdim. İndi baxın, mən belə nəticə, necə nəticə? Belə nəticə əvəzlik, sifəti əvəz edən əvəzlik. Bir də var, mən belə nəticə gözləmirdim. Burada ədat kimi. İki cür düşünə bildik, düzdürmü? İndi keçək Y variantına. Usta diqqətlə bizə baxdı. Baxın, usta bir biz əvəzlik kimi bizamıza baxdı. Bir də usta bizə isim kimi əlindəki o əşya bizə baxdı. İki cür düşünə bildik? Düşünə bildik. Deməli, E variantında çıxır. Cavabımız olacaq C variantı. Keçək növbəti sualımıza. Aha, növbəti sualımıza keçək. Bircə saniyə. Aha, 6-cı sual. Aha, 6-cı sual, bir saniyə, löfəmiz nəsə bugün? Deyir ki, sevinçlidir sözünün tərkibinə görə təhlil sxemini müəyyən edin. Baxın, bu sevinçli sözündən bağlı çox məqamları qeyd edirik. Burada gəlin nəyə diqqət yetirək? Burada sözün kökünü çox vaxt müəllimlər götürürlər sev, qəti şəkildə. Sevinç sözünün kökü nədir? Sevinç sözünün kökü sevinməkdir. Sevinməkdən sevinç yaranır, sevincdən sevinçli durdur də şəxs xəbərli şəkilçiniz. Niyə sevinç sözünün kökü sev olmur? Çünki baxın, burada məna əlaqəsi yoxdur ki, sevlə sevinin nə məna əlaqəsi? İnsan sevəndə mi sevinir ancaq? Xeyr, məsələn, Məcnun da sevirdi, sevindi, yox. Düzdür mü? Yəni, sevməklə sevinməyin əlaqəsi yoxdur. Amma sevinməklə sevincin əlaqəsi var. Məsələn, belə nəzərdə saxlayın. Sizə deyirəm, balıq sözü. Baxın, bal sözü də var dilimizdə, balıq sözü də var. Düzdür mü? Burada sözün kökünü bal götürə bilmirik. Deyirik ki, balla balığın nə əlaqəsi? Balıq baldan deyir ki, düzdür mü? Aha, onda da sevinə sevinməyin nə əlaqəsi? Aydındır. Bu məsələdə diqqətli olun. Deməli, bizdən tərkibinə görə təhlil sxemini istəyirdi. Kök, 2 leksik və 1 qramatik şəkilsidən ibarətdir. Cavabımız olacaq C variantı. Keçək növbəti sualımıza. Aha, 7-ci sualımıza gəlin baxaq. Cədvələ əsasən doğru fikirləri müəyyən edin. Doğru fikirlər olmalıdır, fikri gedib ev yox.
Aha, indi gəlin baxaq. Biz bilirik ki, bu cədvələ əsasən doğrunun altında doğrunu tapmalıyıq, yanlışın altında yanlışı tapmalıyıq. Birinci burada şərtdə olmalı fikirlər müəyyən edin. Aha, bəzi sifətlər həm keyfiyyət, həm də əlamət bildirə bilər. Bəli, tamamilə doğrudur. Məsələn, gözəl üz, gözəl sima deyəndə bu nədir əlamət görürsünüz? Amma gözəl xasiyyət dedikdə bu olacaq keyfiyyət. Düzdür? Məli bir doğrudur. Çoxaldılı sözü saydan düzəldilmiş feildir. Aha, sözün kökü və hansın itkisəsindən düzəlməsi məsələsi. Bununla da bağlı kanalımızda elə video paylaşılıbdır, daxil olub baxa bilərsiniz. Sözün kökü nədir? Çox, çoxdan çoxalmaq, çoxalmaqdan çoxaltmaq, çoxaltmaqdan çoxaldılmaq, da ki, şuhidi keçmiş zaman. Baxın, sözün kökü deyəndə bütün şəkilçiləri atırıq, baxırıq çökə. Çox nədir? Say. Amma sözün hansının itkisəsindən yaranması məsələsini dedikdə, axırıncı leksik şəkilçini atırıq, ondan əvvələ baxırıq. Baxın, axırıncı leksik şəkilçimiz ıldır. Bundan əvvələ baxırıq. Çoxaltmaq. Çoxaltmaq nədir? Feildir. Bu da deyir, saydan düzəldi. Saydan düzəldi, kökü saydı. Nədən düzəldi? Feildən düzəldi. Məli, iki yanlışdır. Biz burada biri götürəcəyik. Gələk üçə. Bütün feillərin inkarı ma inkar şəkilçisi ilə düzəlmir. Bu doğru fikirdir. Məsələn, biz lazım şəklidir, vacib şəklidir. Bunların inkarında deyil hissəciyindən də istifadə edirik. Deməli, bu üç doğrudur. Amma bizə yanlışın altında nə lazımdır? Yanlış lazımdır. Mürəkkəb sözlərin tərkibində həm leksik, həm də qramatik şəkilçi işlənə bilməz. Baxın, bu yanlışdır. Niyə işlənə bilmir? Məsələn, xoşbəxtlik sözü, baş ucalığı, xoşbəxtlik, xoşbəxtlikdə görürsünüz ki, lik işlənibdir. Soyuqqanlı sözü, soyuqqanlı işləndi. Stol üstü, gördüyünüz kimi qramatik şəkilçi işlənə bildi. Deməli, cavabımız olur 1-4, yəni A variantı. İndi keçək növbəti sualımızın izahına. Aha, baxaq 8-ci sualımıza. Hansı fikir klasteri tamamlaya bilməz? Aha, indi gəlin diqqətli olaq. Səbirsizlik və düşüncəsizlik sözü. Burada sifətdən yaranması deyir, kökü deyir. Ona görə biz neynirik? Birinci sözləri gəlin kök və şəkil çıxaraq. Səbir sözündə yuvara yer gəlmişkən. Sözün kökü səbir, səbirsiz, səbirsizlik, düşüncəsizlik. Aha, düşünmək, düşünməkdən düşüncə, düşüncəsiz, düşüncəsizlik. Deyir, hər ikisi düzəltmə isimdir. Aha, bu doğru fikir. Düşüncəsizlik nə? Səbirsizlik nə? Bizdən tamamlaya bilməyən istəyir. Hər iki söz sifətdən yaranıbdır. Baxaq, yaranması deyəndə nə edirdik? Axırıncı leksik şəkilçini atırdıq, ondan əvvələ baxırdıq. Səbirsiz necə? Düşüncəsiz necə? Deməli, bir doğrudur. Bu fikir tamamlaya bilər. Anı çıxıram. Hər iki sözün kökü isimdir. Bax, səhv budur. Niyə? Düşüncəsizliyin kökü nədir? Düşünmək feilidir. Bu aiddir səbirsizliyə, amma düşünməyə aid deyil. Ona görə bu fikir tamamlaya bilməz. Hər iki söz nə sualına cavab verir? Bayaq verdi. Hər iki söz mücərrət mənalı isimdir, doğrudur. Hər iki söz başlanğıc formadadır, tamamilə doğrudur. Deməli, cavabımız olacaq B variantı. İndi isə keçək növbəti sualımıza, 9-cu sualımıza. Aha, 9-cu sualımıza gələn. Deyir, hansı nümunədə fərqləndirilmiş sözlər amonim deyil. Aha, can evinə sığışmayan arzular bu dünyada neçə dünya arzular? Gəlin, baxaq. Can evinə sığışmayan arzular. Sözün kökü nədir? Arzu, arzular, cəm şəkilçisi. Bu dünyada neçə dünya arzulayar? Yəni, arzu sözün köküdür. Arzulama, rıdakı qramatik şəkilçi, zaman şəkilçimiz. İndi baxın. Amonim nə idi? Gəlin yadımıza salaq. Nə deyirdik? Deyirdik ki, yazılış, tələffüz, vurğu, başlanğıc forması bu dörd məqam eyni, leksik mənaları tamamilə fərqli olan sözlərə amonim deyirdik. Bir gəlin başlanğıc formaya baxaq. Burada başlanğıc forma arzudur, burada arzulamaqdır. Amonim olar? Xeyr. Elə cavabımız olacaq A variantı. Ana qoyunu bizlər üçün doğmadı, qoyun sürüləri səhər tezdən dağlarda idi, qoyun. Baxın, qoyun sözü amonimdir.
qoyun bir ağuş qucaq mənasında, bir də qoyun heyvan qoyun. Bu mənalarda amonimdir. Eyni zamanda qoyun sözü amonim olmaya da bilər. Nə zaman amonim olmaya bilər? Feilin əmr şəklində, feil kimi işlənəndə. Məsələn, deyirəm ki, bu kitabı rəfə qoyun. Orada vurğu hardadır? Vurğu birinci hecadadır. Çünki əmr şəkli ikinci şəxsin cəmi vurğu qəbul etmir, vurğu bir vahid əvvələ düşür. Vurğusu dəyişmələ, mənası dəyişən sözlər omonimlər yox, omoqraflar adlanır. Ona görə, bax bu məqamda diqqətinizə çatdırım. Biz bu gün dərsə tez gəlmişdik, biz əvəzlik, usta ayaqqabını tikmək üçün biz aldı. Burada da biz isim kimi, biz amonimdir. Deməli, C-ni də çıxıram. Hava dünən lap soyuq idi, toydakı oyun havası. Hava, bir də oyun havası, amonimdir. Yeri gəlmişkən hava həm mücərrətdir, həm konkret. Oyun havası mücərrət, hava, udduğumuz hava, bu konkret. Köhnəlikdən əsər iz yoxdur şəhərimizdə. Bir də deyirəm, Nizaminin əsərləri. Baxın, əsər sözü də həm amonim kimi işlənə bilən sözdür, həm işlənə bilməyən sözdür. Əsər bir yazışının yazdığı əsər, bir də əsər, bir əsər, əlamət, iz. Bu mənada amonimdir. Amma külək əsər desə, o artıq amonim olmayacaq. Çünki orada başlanğıc forma fərqli olacaq, başlanğıc forma əs olacaq. Bax, bu məsələdə də diqqətli olun. Deməli, Y variantındakı da amonimdir. Keçək növbəti sualımıza, 10-cu suala baxaq, gəlin. Aha, 10-cu sual. Sintaktik təhlillə bağlıdır. Bildiyimiz kimi, istər sertifikasiya, istər də MİQ imtihanında bir dənə sizin sintaktik təhlillə bağlı sualınız düşür. Deyir, xəstəxanaya avtomobil qəzasında yaralanan xeyli insan gətirmişdilər. Gəlin cümləmizi təhlil edək. Nə etmişdilər? Çünki cümlə üzvlərinin təhlilinin ardıcılığını istəyir. Nə etmişdilər? Gətirmişdilər. Kim gətirmişdi? Onlar. Bizim müftədamız yoxdur cümlədə. Gətirmişdilər xəbər. O dəqiqə, baxın, müftədə olan variantları rahatca çıxa bilərsiniz. B və D variantı getdi. Gətirmişdilər. Nə gətirmişdilər? İnsan. Qeyri-müəyyən təsirli halda olan sözdür. Yəni, insanı gətirmişdilər. Qeyri-müəyyən təsirli halda olan söz. Nə qədər insan? Xeyri insan. Təyin. Xeyri insan gətirmişdilər. Xeyli insan, necə xeyli insan gətirmişdilər? Avtomobil qəzasında yaralanan. Avtomobil qəzasında yaralanan xeyli insan gətirmişdilər. Hara gətirmişdilər? Hara gətirmişdilər? Xəstəxanaya gətirmişdilər. Baxın, xəstəxanaya gətirmişdilərlə əlaqəlidir. Xəstəxanaya yaralananla əlaqəli deyil. Burada tərkibin içində getmir, feili sifət tərkibinin hamısı. Bax, təhlil edəndə xəbərdən başlayıb, hamısına bir-bir sual verib əlaqələndirməliyik. Mən birinci gəldi, zərflik, təyin, tamamlıq və xəbər. Cavabımız olacaq, E variantı. Keçək növbəti sualımızın izahına. 12-ci sual. Hər iki tərəfi isimlə ifadə olunmuş söz birləşməsini müəyyən edin. Aha, bu da rahat tipli suallardandır. Gümüş qolbaq. Baxın, gümüş də isimdir, qolbaq da isimdir. Elə cavabımız olacaq. A variantı və bizdən də söz birləşməsi istəyirdi. Birinci növ təyini söz birləşməsi. Baxın, material bildirən gümüş, qızıl, bürünc, asfalt, mərmər, yun bu tipli sözlər nitq hissəsi olaraq isimdir. Yaxşı, gümüş qolbaq, axı necə sualına cavab verir? Versin, isimləşib, isim burada sifətləşibdir. Necə sifət isimləşə bilirdisə, isim də özündən sonra bir isim gələndə sanki onun təyin edicisinə çevrilir və orada isim sifətləşir. İsim sifətləşsə də yenə nitq hissəsi olaraq morfoloji cəhətdən nədir? Morfoloji cəhətdən isimdir. Məcamız olur A variantı. Vətən naminə. Baxın, burada diqqətli olun. Naminə sözü qoşmadır. Naminə qoşmadır. Ümumiyyətlə söz birləşməsi deyil. B-ni çıxıram. Evimizdəki kitab dakidəki sifətdir. C-ni də çıxıram. Qocaların müdriki, qocaların sifətdir, müdrik necə yenə sifətdir. Bacarıqlı şagird, bacarıqlı sifətdir. Cavabımız oldu. A variantı. Keçək növbəti sualımıza. 12-ci sual. Hansı variantda verilmiş sözlərin hər ikisi də düzgün yazılmışdı? Yaxşı, baxa. Yanlış söz. Elə baxıram, görürəm yanlış sözündə necə yazılmalıdır? Yanlış yazılmalıdır, yanlış yox. Baxın, yanlış. Bunu yadda saxlayır, məsələn, yanlış edirik, neyinirik? Artıq balımızı yandırırıq, yanmaq sözündən və yaxud da nal sözündən də yadda saxlaya bilərsiniz. Nılı gəlir.
yanlışdır. Deməli A variantını çıxıram. Həşərat düzdür, amma fövqəladə yox, fövqəladə olmalıdır. B-ni də çıxıram. Tövsiyə sözü düzdür, sədirlik sözü səhvdir. İ olmamalıdır. C-ni də çıxırıq. Kampaniya və qaynana cavabımız elə olur D variantı. Baxın, kompaniya sözü də var. Kampaniya sözü də var. Sizi çaşdırmasın. Hər iki söz dilimizdə var. Kompaniya, kompaniya, yəni şirkət. Kampaniya da yəni bildiyimiz kampaniyalar. Deməli, qaynanada da, qaynatada da ı var. Qaynana, qaynata. Güllə boran və reyting sözü. Güllə boran yox, güllə barandı adı burada. Ona görə E variantında çıxıracağımız olur, D variantı. Keçək növbəti sualımıza, 13-cü suala baxaq. Əmr cümləsi işlənmiş, variantı müəyyən edin. Yaxşı. Baxın, biz birinci cümlənin məqsəd intonasiyaya görə növünü tapanda ən rahat üsul nə etməliyik? Birinci, dırıq işarələrinə diqqət yetirin. Baxın, məsələn, burada nida işarəsini gördük. Deməli, bu nida cümləsidir. C variantını o dəqiqə birinci çıxın. Əmr cümləsi və nəqli cümlə. Bunlar qarışdırılır. Çünki dırıq işarəsi olaraq hər ikisinin də sonunda nöqtə qoyulur. Fərq nədən ibarətdir? Fərq ondan ibarətdir ki, əmr cümləsinin xəbəri ancaq fiilin əmr şəklində olur. Nəqli cümlənin xəbəri isə əmr şəklindən başqa digər şəkillərdə olur. Fərq bundan ibarətdir. Bu testləri bu gün bitirməlisən. Baxın, bunun məzmununda bir məcburilik, əmirlik olsa da bu əmr şəkli deyil. Bitirməlisən, malı məli. Hansı şəklin şəklisidir? Vacib şəklin şəklisidir. Vacib şəklisidirsə, bu hansı cümlə olacaq? Nəqli cümlə. Anı çıxırsınız. Bu kitabı da oxuyacaqsan, oxuyacaq, acaq, əcək. Zaman şəkilçisi gördünüz, hansı cümlədir? Nəqli cümlə, beyni də çıxırsınız. Heç səndən bunu gözləməzdik, gözləməzdik. Zaman şəkilçisini görürük, bəli, necə cümlədir? Nəqli cümlə, beyni də çıxırıq. Bax, burada, C-də, bunlar artıq bitsin, bitsin, xəbər əmir şəklindədir, fiilimiz əmir şəklindədir. Ancaq sonda nida işarəsi vardı ya, artıq o nida cümləsidir. Diqqət edin buna da. Kitabları evə gedəndə aparım. Baxın, aparım, fiili, əmir şəklidir. Camız olur, elə E variantı. Burada bir də müəllimlər, əmir şəkli deyəndə, yəni nəzərdə tutmayın ki, ancaq kiməsə əmir etmək nəzərdə tutur. Əmir şəklində biz demişik, xayiş da ola bilər, nəsihət də ola bilər məzmunda. Ancaq kiməsə əmir etmək nəzərdə tutulmur ki, orada əmir şəklində olan fiil, məsələn, oxu fiilini götürüm. Mən oxuyum, sən oxu, o oxusun, biz oxuyaq. Siz oxuyun, onlar oxusunlar. Bu şəkilçiləri gördük, deməli bu əmr şəklidir. Keçək növbəti sualımıza. Aha, gələk 14-cü sual. Hansı cümlə təsirli halda olan isimlə başlayır? Aha, maraqlı suallarımızdan biridir. Burada nəyə diqqət yetirməliyik müəllimlər? Həm nitqi səsinə, həm də təsirli halda olmasına. Yaxşını hamı sevir. Yaxşını. Baxın, burada təsirli halımız var. Ancaq yaxşı sözü nədir? Yaxşı sözü sifətdir. Ona görə anı çıxıram. Kitabı mənim rəfimdə qalmışdı. Onun kitabı. Bu mənsubiyyətdir. Görürsünüz, onu əlavə etdim. Kitabı mənsubluq anlayışı bildirir. B-ni çıxıram. Səni görəndə uşaqlığımı xatırladım. Səni təsirli çaldım. Mənsubiyyət qəti ola bilməz. Çünki şəxsə vəzirlər mənsubiyyətə görə dəyişmir. Ancaq sən nədir? Əvəzlikdir. Yuxarını səliqəyə salmaq vaxt apardı. Yuxarı zərfdir, təsirli çaldı olmasına təsirli çaldıdır, amma zərfdir. Yaxşılığı unutmaq lazım deyil. Yaxşılıq nə? Yaxşılıq. Baxın, yaxşı sifət, yaxşılıq isim düzəltdim. Yaxşılığı nəyi? Yaxşılığı təsirli çaldı. Deməli, cavabımız olacaq E variantı. İndi isə keçək növbəti sualımıza, 15-ci sual. Aha, 15-ci sual bu tərəfdədir deyəsən. Baxaq. Qeyd olunur ki, mürəkkəb cümlənin işləndiyi variantı müəyyənləşdirir. Sadə mürəkkəb cümlə ilə bağlı da bildiyimiz kimi ibtidailərdə suallar olur. Həsən çox pis oldu, amma etiraz etməyə utandı. Burada diqqətli olun müəllimlər. Cümlənin sadə və mürəkkəbliyi orada olan sözlərin sayından asılı deyil. Sadəlik və mürəkkəblik nədən asılıdır? Qramatik əsasdan. Qramatik əsasdan. İki və daha artıq qramatik əsası olan cümlə mürəkkəb cümlə, bir qramatik əsası olan cümlələr sadə cümlələr. Baxın, çox pis oldu. Kim pis olubdur? Həsən. Pis olan da Həsəndir. Etiraz etməyə utandı. Utanan da Həsəndir. Bu
həmciz xəbərli sadə cümlədir. Ona görə A-nı çıxıram. Lütfizadə 3-cü sinifə dək təhsilini başıda alıb, sonra ailəsi ilə bircə Tehrana köçüb. Baxın, təhsili alan da Lütfizadədir, Tehrana köçən də Lütfizadədir. Yenə bu da həmciz xəbərli sadə cümlə. B-ni də çıxıram. Dedim, eşitmədim. Baxın, iki sözdən ibarətdir, ancaq mürəkkəb cümlədir. Niyə? Çünki dedim, mən demişəm, eşitmədin, sən eşitmədin. Deməli, cavabımız olacaq C variantı. Oğlum görünür, hadisə iştirakçılarının çoxu bəzi məqamları gizlədir. Burada görünür nədir? Ara sözdür, oğlum xitabdır və sadə cümlədir. Deyini çıxıram. Ey insan, pulun kölgəsində ədalət və insaf axtarma. Burada da gördüyümüz kimi sadə cümlədir. Keçək növbəti sualımıza. Aha, 16-cı sual. Bir saniyə. 16. Nümunədə zərf işlənib. Aha, bu zərf və feili bağlamanın qarışdırılmasından bağlı məqamda gəlin diqqət yetirək. Anam əti tikə-tikə doğradı. Baxın, müəllimlər, tikə-tikə sözünü həm feili bağlama kimi işlədə bilirik, həm zərf kimi işlədə bilirik. Bəs yaxşı, nə vaxt feili bağlama, nə vaxt zərf kimi işlədirik, buna diqqət yetirək. Anam əti tikə-tikə doğradı. Yəni, burada söhbət nədən gedir? Anam əti hissə-hissə doğradı. Buradakı tikə-tikə sözü zərfdir. Ancaq bir dənə də tikə-tikə, burada qeyd olunmayıb, o birisini də başa salın sizə. Məsələn, deyirəm ki, dərzi, paltar tikə-tikə bizimlə danışırdı və yaxud da usta binanı tikə-tikə yoldaşları ilə danışırdı. Bu, fərqləndirməyin ən rahat və asan sonu deyim sizə. Baxın, dərzi paltarı tikə-tikə, burada sözün kökü nədir? Tikməkdir. Ədə ayrıca feili bağlamanın şəkilçisidir. Bilirik ki, feili bağlamamızın şəkilçisi var. Burada sözü köç və şəkilçi ayırır. Köçünü feil görüb, şəkilçiləri də ayrı-ayrı görə bilirəmsə, bu feili bağlamadır. Amma burada tikə-tikə. Mən bunu köç şəkilçi ayıra bilərəm. Ana əti tik-tik doğradı, olar. Yəni, burada söhbət nədən gedir? Ana əti hissə-hissə doğradı. Sanki zəhvdə belə bir xüsusiyyət var ki, müəllimlər, izaha ehtiyacı olur. İzaha ehtiyac olur, amma feili bağlamada paltarı tikə-tikə bizimlə danışırdı. Burada əti tikə-tikə doğradı, yəni hissə-hissə doğradı. Deməli, birdəki zərfdir. Qoca tələsə-tələsə danışırdı. Burada sözün kökü nədir? Tələsməkdir. Bax, feili bağlamanın şəkilçisini görürük ayrıca. Bəli, deməli, bu feili bağlama. Sual sizi aldatmasın, ha. Burada kökü şəkilçiyi ayırmağa baxın. Deməli, bu feili bağlama. Kini çıxdı. Əli asta-asta yeridiyi üçün, baxın, asta-asta. Gördünüz? Bu da zərfdir. Üçü də götürəcəyik. Biz kəndə çatar-çatmaz, azmaz, eyni sözə qoşulan azmaz feili bağlamadır. Dördü də çıxırıq. Bunu sizə dönə-dönə başa salmışam. Aha, dönə-dönə. Baxın, dönə-dönə həm feili bağlamadır, həm zərfdir. Bunu sizə dönə-dönə başa salmışam deyəndə, yəni dəfələrlə mənasındadır. Görürsünüz, mən dedim, zərfdə sanki izaha da bir ehtiyac olur. Bax, orada zərfdir. Həm də, məsələn, mən sizə nəyisə başa salanda dönürəm. Yox, yəni dəfələrlə mənasını ifadə edir. Deməli, buradakı dönə-dönə zərfdir. Amma məsələn, desəm ki, maşın küçələri dönə-dönə gəlib bizim küçəyə çıxdı, hə, orada maşının dönməyindən söhbət gedir. Orada nədir? Feili bağlamadır. Dərzi paltarı kəsə-kəsə bizimlə danışırdı. Burada da sözün kökü kəsmək, ə-ə feili bağlamanın şəkilçisidir. Bu da feili bağlamanın. Zərfləri istəyirdi bizdən 1, 3, 5, cavabımız olacaq B variantı. İndi keçək növbəti sualımıza, 17-ci sualımıza. Mübtədası qeyri-müəyyən əvəzliklə, xəbəri isə ismi birləşməli ifadə olunmuş cümləni müəyyən edin. Mənim ən çox istədiyim şagirdlərin uğur qazanmasıdır. Şagirdlərin uğur qazanmasıdır. Nə mənim ən çox istədiyim? Deməli, baxıram, mübtəda nə ilə ifadə olundu? Mənim ən çox istədiyim söz birləşməsindən, eyni zamanda xəbər də söz birləşməsindən. Mən A variantını çıxıram. Çünki mübtəda deyir mənə, qeyri-müəyyən əvəzlik olsun. Hər kəsin arzusu vətəni qorumaqdır. Vətəni qorumaqdır nə? Hər kəsin arzusu. Feilimiz düzdür, xəbərimiz daha doğrusu. Xəbərimiz söz birləşməsindən ifadə olundu. Amma ismi birləşmə istəyir bu. Bu, feili birləşmədir, məsdər tərkibidir. Müftədamız da ismi birləşmə ilə ifadə olunur. Şərtimizi ödənir, B-ni çıxıram. Bəziləri hələ bizim gücümüzə bələd deyil. Bələd deyil,
kim bələddiyi bəziləri. Aha, mübtədamız qeyri-müəyyən əvəzlikdir, amma xəbərimiz ismi birləşmə deyil. Ona görə C-ni də çıxıram. Stolun üstündə yemək üçün hər şey vardır. Vardır, nə vardır? Hər şey. Şərtimizi ödəmədik. Xəbərimiz nə olmalıdır? İsmi birləşmə. D-ni çıxıram. Hamımız bu qəhrəman xalqın övladlarıyıq. Xalqın övladlarıyıq. Kim? Hamımız. Gördüyümüz kimi. Xəbər nə ilə ifadə olundu? İsmi birləşmə ilə, mübtəda nə ilə ifadə olundu? Qeyri-müəyyən əvəzi ilə. Camımız olacaq, E variantı. Keçək indi növbəti sualımıza. Aha, növbəti suallarımız mətin sualları olmalıdır. Hə, mətin suallarıdır. İndi gəlin bu suallara da baxaq. Ah, biraz balacalanıraq mətinimizi oxuyaq. Deməli, böyük fransız yazıçısı Aleksandr Düma 19-cu əsrin ikinci yarısında Qafqaza səyahət etmiş, onun müxtəlif yerlərində olmuşdu. Qeydlər götürmüşdü. Aleksandr Düma 1858-ci ildə şahid olduğu bir əhvalat barəsində belə yazır. Adamın zəhərli ilan əqrəb sancanda gərək yaranın üstünə bir daş sürtəsən. Onda yara sağalar. O, deşik-deşik, mavi rəngdə olan qaratoyuq yumurtası böyüklüyündə bir daşdır. Maqnit dəmiri özünə çəkən kimi bu daş da zəhəri çəkir. Həmin daş çox qiymətlidir və yalnız çox dövlətli ailələrdə olur. Avropada belə daş yoxdur. Onu gərək Qafqazdan aparaq. Orada onun necə daş olduğunu öyrənək, ilan çalanda həmin daşdan biz də istifadə edək. Deməli, mətnimiz budur. Gəlin, baxaq görək, mətnlə bağlı sualımız nədir? Bir, mətnə əsasən hansı fikir yanlışdır? Aleksandr Düma gördüyü hadisəyə biganə qalan insan olmayıb. Bəli, gördüyümüz kimi o, gördüyü hadisə barədə də yazdı. Deməli, A variantımız doğrudur. A-nı çıxırıq, bizdən nə istəyir yanlışı? Qaratoyuq yumurtaları boyda olan daşda maqnit mövcudu idi. O daşda maqnit mövcud deyildi. Maqnit kimi bənzədirdi o. Maqnit yox idi ki. Mən cavabımız olur elə B variantı. Həmin daş hər kəsdə yox idi. Bəli, varlılarda olduğu qeyd olunur. Avropada belə daş yox idi. Avropada belə daş yoxdur, düzdür. Aleksandr Düma 18-ci əsrin ikinci yarısında Qafqaza səyahət edir. Bəli, bu da doğru idi. Cavabımız olur B variantı. Keçək növbəti sualımıza. Aha. Növbəti sualımız. Mətnin məzmununa əsasən nöqtələrin yerinə hansı bənddə olan fikir uyğun gəlir? Gəlin müəyyənləşdirək. Deməli, bir gün fransız yazısı Molière küçə ilə gedirdi. Birdən bir dilənçi ona yaxınlaşdı. Dilənçi əlini uzadıb, lal dinməz dayandı. Molière'in əlini cibinə salıb xırda pullarını dilənçinin ovucuna bastı və yoluna davam etdi. Bir az uzaqlaşmışdı, dilənçi onun dalınca özünü yetirdi. Molière üzünü ona tutub, nə olub, nə istəyirsən, verdiyim az oldu. Dilənçi əlindəkini göstərib, cənab, mənə qızıl pul verdiniz. Molière, al bu ikinci qızıl pulu da verirəm, nöqtələr qoyulubdur, deyib cibindəki qızıl pul çıxartdı və dilənçinin ovcuna qoydu. Bizdə şərtdə nədir? Nöqtələrin yerinə hansı fikir yazıla bilər? Məni bezdirmə artıq deyə, yox. Çox bilmiş adam olduğuna görə, yox. O, nəyə görə bu pulu ona verəcəkdi? Yəni, ikinci qızıl pulu da verəcək. Bu, onun dürüst insan olduğuna görə. Yəni, nəticə olaraq onu biz nəticə çıxarda bilərik. Camımız olacaq, burada da C variantı. Gəlin, keçək digər sualımıza, sonuncu sualımıza keçək. Bir saniyə. Digər bir mətnimiz olmalıdır. Hə. Bu da mətnin atalar sözündən əlaqələndirilməsi məsələsidir. Gəlin, baxaq. Deyir ki, bir gözü kör maral dənizin sahilinə gəlib otlamağa başlayır. Görən gözü ilə quruya baxır ki, ovçu görünsə qaçıb canını qurtara bilsin. Kör gözü isə dəniz tərəfi olur. Çünki oradan heç bir təhlükə gözləmir. Bu zaman dənizdə üzən gəmidəki insanlar onu görür və oxla vurub öldürürlər. Canını tapşıran zaman maral öz-özünə deyir. Mən bədbəxt qurudan
qorxurdum fəlakəti, ondan gözləyirdim. Sığındığım dəniz isə daha təhlükəli oldu. İndi mətnin məzmununa əsasən hansı atalar sözünü biz müəyyənləşdirə bilərik? Bircə saniyə gəlin, sualları qaldıraq. Aha, gəlin görək hansını müəyyənləşdirə bilərik biz. Zəhmət çəkməyən rahatlığın qədrini bilməz. Nə əlaqə? İşləməyən dəmir pas tutmaz, mətnlə əlaqəsi yox. Kənardan baxana döyüş asan gəlir, yox. Yalançı nevi gəlir, burada yalançılıqla bağlı bir şey yoxdur. Ehtiyat igidin yaraşıdır. Yəni, maral hər tərəfə baxmalı, ehtiyatlı olmalı idi. Ehtiyat igidin yaraşıdır, canımız olur bu variant. Belə, bugünlük bu qədər müəllimlər. İnşallah tezliklə yenə də ibtidailər üçün yeni bir sınaq təqdim edəcəyik. Bugünlük bu qədər. Qeyd edim ki, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Eyni zamanda hansı mövzuda çətinlik çəkirsinizsə, şərhlər bölməsində qeyd edin həmin mövzuların video izahlarını kanalımızda yerləşdirək. Kanalımızda Azərbaycan dilindən bağlı çoxlu sayda video izahlar var. Daxil olaraq yararlana bilərsiniz. Sağ olun, növbəti video izahlarımızda görüşmək ümidi ilə.